Özünü ictimai fəal kimi təqdim edən Abid Qafarov həbs edildi. Qazilər, vətən müharibəsi iştirakçılarına və ailələrinə Sosial Dəstək İctimai Birliyin heyəti və üzvləri tərəfindən məhkəməyə müraciət olundu. Xəbər az xəbər verir ki, Yasamal rayon məhkəməsində bir qrup qazi tərəfindən onun barəsində verilmiş xüsusi ittiham qaydasında şikayətə baxılıb. Məhkəmənin qərarı ilə Abid Qafarov bir il müddətə azadlıqdan məhrum edilib. O, Cinayət Məcəlləsinin 147 böhtan və 148 təhqir maddələri ilə təfsirli bilinir. Hər bir maddə üzrə ona 6 ay həbs cəzası təyin edilir. Abid Qafarov məhkəmə zalında həbs edilərək birbaşa cəza çəkmə müəssisəsinə aparılıb. Qeyd edək ki, Abid Qafarov qaziləri təhqir etməkdə onların müti adlandırmaqda ittiham olunurdu. Burada çıxıb, qaziləri əxlaqsız qadından da ucuz 3 manatlı qazi adlandırmazdı. Və ikincisi, Abid Qafarov bu günləri bir il müddətinə həbs edildi və tarixə öz qazisini söydürən və söyən şəxs kimi yazdı. Azərbaycanın keçmişinin şərəfini, gələcəyinin ləyaqətini qoruyan qazilərin şərəf və ləyaqətini qorudu. Bunu deyə bilərəm. Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan! Yaşasın Azərbaycan!